Hər vaxtınız xeyir, hörmətli dinləyicilər, əziz tamaşaçılar, sizi Osmanqizi televiziyasının efirində, Rakurs rubrikasında yenidən xoş gördük. Bugün Azərbaycanın gündəminə uyğun olan söhbətlər aparacağıq. Bilirsiniz ki, Azərbaycan Respublikasının prezidenti Azərbaycanda parlamentin buraxılması və növbədənkənar seçkilərin elan edilməsi ilə bağlı sərəncam imzalayıbdır. Sərəncama görə fevralın 9-da Azərbaycanda növbədənkənar seçkilər keçiriləcək və növbədənkənar seçkilərdə artıq yeni parlament formalaşacaq. Təbii ki, bu gözlənilən idi. Bu xəbərlə mən sizi təəccübləndirmək istəmirəm və bilirəm ki, artıq siz onsuz da gedən proseslərdən bilirdiniz ki, baş verənlər Azərbaycanda tezli ilə belə erkən seçkilərin keçirilməsini gündəmə gətirmişdi. Bilirsiniz ki, ötən ayın sonunda, səhv eləmirəmsə, ayın 29-da artıq belə bir məlumat yayıldı ki, Azərbaycan parlamenti buraxılır və bundan bağlı yeni Azərbaycan partiyasında bir müşavirə keçirildi. Mən çox istəyərdim ki, bir balaca ekskursiya eləyək, görək ki, ümumiyyətlə bu hadisələrin xronologiyası və ardıcılığı nədən ibarət olubdur. Və bu yeni Azərbaycan partiyasının birdən-birə toplantısı təbii ki, təsadüfi deyildi və yeni Azərbaycan partiyasının sədrindən xəbərsiz də keçirilə bilməzdi və o baxımdan da qeyd eləmək olar ki, sifariş birbaşa prezidentin özündən, yəni hakimiyyətin içindən gəlmişdi. Yeni Azərbaycan hakim partiya olaraq öz üzvlərinə parlament seçkilərində növbədənkənarlığı təmin etmək üçün parlamentin buraxılması ilə bağlı müraciəti hazırlayıb prezidentə təqdim etmək tapşırığını verdi və göründüyü kimi artıq dekabrın 2-sində parlament bunu yüksək səviyyədə təmin elədi və parlamentin hakim partiyadan olan üzvləri və digər üzvlər ki, onlar da elə demək olar ki, parlamentin hakim partiyasına məxsus olmasalar da, amma eyni mövqeyi bölüşənlərdən ibarət olan bir tərəflər və başqa partiyaların nümayəndələrdirlər ki, onlar da parlamentin buraxılmasına yekdilliyi ilə səs verdilər, yəni cəmisi bir nəfər əleyhinə çıxdı və ondan sonra bəlli oldu ki, artıq bununla bağlı prezidentə müraciət prezident tərəfindən dəyərləndirilib. Prezident bunu Konstitusiya Məhkəməsində baxılmasını və Konstitusiya Məhkəməsindən də rəyin əldə edilməsini məqsədə müvafiq hesab edilibdir. Konstitusiya Məhkəməsi dekabrın 4-də yığışdı və göründüyü kimi Konstitusiya Məhkəməsində də ciddi bir müzakirə getmədi və Konstitusiya Məhkəməsində hətta bu müzakirələrdə iştirakçılıq belə təmin olunmadı. Çünki bu əgər seçkidirsə, bu siyasi bir aksiyadırsa və kifayət qədər ciddi əhəmiyyətli qanunvericilik orqanının formalaşmasına xidmət edən bir qərar qəbul olunacaqsa, ən az orada siyasi partiyaların nümayəndələrinin iştirakı təmin olunmalıydı. Amma təəssüf ki, buna da şərait yaradılmadı. Nə siyasi partiyaların iştirakı, nə də ki, azad mətbuatın, müstəqil vətəndaş cəmiyyətinin və seçkili monitorinqə aparan təşkilatların orada iştirakı təmin olunmadı. Yalnız elə öz işçilərinin və bir də hökumətin təqdim etdiyi siyahıya uyğun gələn adamların iştirakı ilə Konstitusiya Məhkəməsi bir daha Konstitusiyaya hörmətsizlik nümayiş etdirdi və Konstitusiyanı pozdu və Konstitusiyanın tələblərinə əməl etmədən sadəcə olaraq prezidentin müraciətinə uyğun olaraq bir qərar qəbul elədi. Mən bunun hüquqi tərəfinə diqqət yetirmək istəmirəm, çünki amma baxmayaraq ki, hüquqi tərəfindən də kifayət qədər məlumatlıyam, amma bilirəm ki, hüquqşünaslar bu barədə xeyli söhbətlər aparıblar. Sizlər də bilirsiniz ki, Konstitusiyada ümumiyyətlə bu parlamentin belə buraxılması halı yalnız parlamentin həqiqətən böhran şəraitində baş verə bilərdi ki, parlamentin deyək ki, hakimiyyətin digər qolu, o cümlədən prezidentin arasında müəyyən bir fikir ayrılığı var. Prezidentin təqdim etdiyi namizədlər orada təsdiq olunmur və parlament böhranı yaranır. Onda prezident parlamenti buraxa bilərdi. Başqa bir halda isə parlamentin özünün deyək ki, işini yaratmaz həyata keçirməsi və yaxud da deyərdim ki, parlamentin ümumiyyətlə qeyri-adekvat olması, anlaqsız olması və parlamentin içində idarəçilik baxımından böhranın yaranması buna gətirib çıxara bilərdi. Belə bir halda müşahidə olunmadı, amma əvvəlcədən elan olundu ki, parlament yaratmaz parlamentdir
və bu parlament haqqında baxmayaraq ki, bir il öncə parlamentin 100 illik tədbirində prezident özü parlamentin rolu ilə bağlı, önəmi ilə bağlı kifayət qədər sözlər demişdi və parlamentə təşəkkürünü elan eləmişdi. Amma nə baş verdi bir ildən sonra, niyə parlament buraxıldı? Yəqin ki, bu sual hər birinizi düşündürür və parlamentin buraxılması prosesi yenə də Azərbaycan qanunvericiliyinə əməl olunmadan, hüquqi dövlət prinsiplərinə riayət edilmədən həyata keçirildi. Yəni, bir daha göstərirlər ki, Azərbaycanda bir hüquq var, o da prezidentin istədiyi və prezidentin marağında olan hüquqdur və bütün hüquq da, konstitusiya hüququ da, seçki hüququ da hamısı ona uyğunlaşdırılır və ona uyğun da təfsirlərlə təqdim olunur və son nəticələrə bəlli olur ki, biz demək birdən-birə parlament seçkilərinə getməliyik və parlament seçkiləri də dekabrın 9-unda olmalıdır. Çox qəribə burada qərarlar oldu. Məsələn, deyək ki, parlamentin yaratmaz fəaliyyəti ilə bağlı əgər həqiqətən onun buraxılmasına ehtiyac varsa və parlamentin əsas funksiyası qanunvericilik funksiyasıdırsa, qərarda göstərilir ki, parlamentin qanunvericilik funksiyasını yerinə yetirə bilməz, amma digər funksiyalarını yerinə yetirə bilər, təmsilçilik funksiyasını yerinə yetirə bilər. Deyək ki, parlament eyni zamanda gözlənilir ki, hətta bu ayın axırında həmrəylik günü ilə bağlı yenidən yığışsın və Azərbaycan həmrəylik günü ilə bağlı müəyyən bir tədbir keçirsin və iclas həyata keçirsin. Əslində, mən sizə deyim ki, bu özü də bu qanunlara hörmətsizliyin bir göstəricisidir. Necə ola bilər ki, əgər parlamentin buraxmısansa və onun qanunvericilik funksiyasını yerinə yetirə bilmir, amma başqa funksiyalarını yerinə yetirmək üçün ona biz hüquq veririk. Yəni, bu özü ilə hiss olunur ki, yenə də bütün baş verənlər bir mənalı şəkildə icra hakimiyyətinin maraqlarına uyğunlaşdırılıbdır. Bəs nə baş verir? Nədən bu belə tezliklə parlamentin buraxılması ilə əlaqədar qərarlar gündəmə gəldi? Əslində, mən sizə deyim ki, parlamentin növbədənkənar olması ilə əlaqəli, seçkilərin növbədənkənar olmasına əlaqəli kifayət qədər biz özümüz də müzakirələrə cəlb olunmuşduq və müzakirələr açmışdıq. Yadıda gəlirsə, hətta bu ilin büdcəsində parlamentin və digər belə deyək ki, seçkilərin keçirilməsinə əlaqədar olaraq vəsaitin qoyulmasını da gündəmə gətirmişdik ki, bu ilin büdcəsində 90 milyon manatdan çox vəsait nəzərdə tutulubdur. Bu görünür ki, bir seçki üçün böyük vəsait idi və bir seçkinin keçirilməsi adətən 50 milyona, 60 milyona başa gəlir. Məsələn, deyək ki, parlament seçkilərinin 2020-ci ildə keçirilməsi üçün növbəti ilin büdcəsində demək, parlament seçkilərinin keçirilməsinin 116 milyon manat vəsait nəzərdə tutulubdur. Yəni 55 milyon 160 bin manat vəsait nəzərdə tutulubdur. Yəni parlament seçkiləri kimi böyük əhatəli seçkinin keçirilməsi bu vəsait hesabına başa gəlirsə, digər seçkilərdə keçirmək yəqin ki, elə bu qədər vəsait tələb edə bilər. Ola bilər ki, indi parlament seçkilərinə müqayisədə bələdiyyə seçkilərində namizədlərin sayı çox olur, biraz vəsaitin məbləğində dəyişiklik olsun. Amma istənilən halda bu il üçün nəzərdə tutulan elə vəsait göstərirdi ki, Azərbaycan hakimiyyəti, hətta növbədənkənar seçkiləri bu il keçirmək istəyir. Görünür ki, bu il baş verən bir sıra hadisələr, o cümlədən 19 oktyabr, 20 oktyabr və bununla əlaqədar olaraq da ki, Azərbaycanda siyasi müstəvidəki gərginlik və müəyyən beynəlxalq səviyyədəki müzakirələr parlament seçkilərini biraz da uzatmağa bunları sövq elədi və görünür ki, çox da uzatmaq niyyətində deyirlər və odur ki, bugün verilən sərəncamla parlament seçkiləri fevralın 9-una təyin olundu. Fevralın 9-una kimi ciddi əhəmiyyətli bir iş görmək, parlament seçkilərini yüksək səviyyədə təşkil etmək mümkün deyil. Çünki parlament seçkilərinə belə çıxır ki, 2 ay vaxt qalır və 2 ay vaxtında bir neçə günü bayram günlərinə düşür. Çünki ilin əvvəli və eyni zamanda bu ilin sonunda həmrəylik günü, bayram günləri, yəni bu son nəticədə iş günləri də deyil. Və nəzər alsaq ki, hələ yanvar ayında da bir bizim matəm günümüz var, 20-si yanvarı nəzərdə tutub deyirəm. Yəni, bu deməkdir ki, hətta bu 2 ay ərzindəki tam iş günlərində əhatə eləməyəcək. Çünki bu 2 ay ərzində həm də ən azından biz elə bir 4-5 gün matəm gününə görə, bayram gününə görə fəaliyyətimizi saxlamalıyıq və şənbə-bazar günlərdəki iş günləri olmadığını nəzər alanda faktiki olaraq fəaliyyət imkanları o qədər də geniş görsənmir. Əslində, mən sizə deyim ki, ayrı-ayrı ölkələrin təcrübəsində 2 ay parlament seçkilərində ən azı təşviqat vaxtına ayrılır və bizdə isə təşviqat vaxtı üçün cəmisi 23 gün nəzərdə tutulubdur və bütövlükdə götürəndə 2 ayda seçkinin başlanması və bitməsi dövrünü xarakterize edir.
Seçkiyə belə tələm-tələsik yanaşma onu göstərir ki, artıq bu hakimiyyətin siyasi da hazırdır. Artıq onlar bilirlər ki, parlamentdə kimlər seçiləcək, hardan, hansı dairədən təmsil olunacaq və görünür ki, daxildə bu hazırlıq prosesi müəyyən səviyyə çatıbdır. Bundan sonra da davam etdiriləcək. Və mənim artıq müşahidələrim onu göstərir ki, yəni bu parlament seçkilərinə yenə də bizim mürtəci seçki qanunvericiliyinə və eyni zamanda bir hakimiyyətdən asılı olan Mərkəzi Seçki Komissiyası ilə, Dairə Seçki Komissiyası ilə və Məntəqə Seçki Komissiyaları ilə fəaliyyət göstərmək, onların iştirakı ilə bu parlament seçkilərində həm də bu prosesə qoşulmaq təbii ki, ciddi risklər yaradır. Çünki bu son nəticədə onu gətirib çıxara bilər ki, və indiki halda yenə deyirəm ki, əvvəlkindən də daha pis bir seçkini biz müşahidə edə bilərik. Görsənən ondan ibarətdir ki, Azərbaycanda parlament seçkilərinə maraq əvvəlki ilə də müqayisədə aşağı düşübdür. Yəni ki, əhali onsuz da seçkini bir institut kimi qəbul eləmir. Çünki etimadını dəfələrlə itiribdir. İndiyə qədər keçirilmiş seçkilərdə baş verən saxtakarlıq, qanunsuzluqlar ümumiyyətlə əhalinin bu seçkinin üstünə inamının sarsılmasına gətirib çıxarıbdır. Ona görə də mən parlament seçkilərində əhəmiyyətli deyərdim ki, iştirakçılıq gözləmirəm. Yəqin ki, əvvəlkindən də iştirakçılıq səviyyəsi aşağı olacaq. Çünki bunun üçün heç təbliğat aparmaq imkanları tələb olunur və bu imkanları da təqdim eləmək üçün vaxt lazımdır. Eyni zamanda resurslar lazımdır. Bu resursları bu vaxtı isə 2 ay ərzində səfərbər eləyib Azərbaycanda normal parlament seçkilərini keçirmək mümkün deyil. Biz Azərbaycan Demokratiya Rifah Hərəkatı olaraq bu təhlükəni əvvəlcədən görürdük və ona görə də hətta Yeni Azərbaycan Partiyası bu müzakirələrə başlayanda biz öz mövqeyimizi açıqladıq və nəyə görə bunu əvvəlcədən təqdim etdik? Çünki hesab edirdik ki, bunu bəlkə diqqətə götürərlər və nəzərə alarlar ki, parlamenti buraxmamış Mərkəzi Seçki Komissiyasının formalaşmasına yenidən baxsınlar və eyni zamanda seçki qanunvericiliyinin Venesiya Komissiyasının tövsiyələri əsasında təkmilləşdirilməsinə parlament müəyyən dərəcədə cəlb olunsun. Yəni bu prosesləri artıq bundan sonra etmək mümkün deyil. Çünki nə parlament var, nə də ki vaxt var və təəssüflər olsun ki, bizim Azərbaycan Demokratiya Rifah Hərəkatının məhz bununla əlaqədar olaraq müraciətinə də diqqət yetirmədilər və digər siyasi partiyalar da bilirəm ki, ondan sonra öz mövqələrini təqdim etdilər. Yəni ki, bəlli oldu ki, həqiqətən bu hakimiyyət Azərbaycandakı növbəti seçkini, növbədənkənar seçkini də elə köhnə seçki məcəlləsi ilə və Mərkəzi Seçki Komissiyasının tərkibi ilə, sədri ilə, üzvləri ilə birlikdə həyata keçirmək niyyətindədir. Yəni bu nədən xəbər verir? Bundan xəbər verir ki, Azərbaycanda seçki olmayacaq. Seçki adına bir imitasiya olacaq və Azərbaycanda bu seçki prosesinə daxil olanlar da demək olar ki, hakimiyyətdən mandat alacaq, xalqdan mandat almayacaq. Və biz nə istəyirik? Əslində biz istəyirik ki, xalqın seçdiyi bir parlament formalaşsın. Yəni xalqın seçdiyi parlament olsa, təbii ki, ilk növbədə biz sizin ehtiyaclarından irəli gələn məsələləri orada təqdim edə bilərik və eyni zamanda sizdən mandat alsaq, sizin hüquqlarınızı qoruya bilərik və eyni zamanda sizin belə deyək ki, istəklərinizə, arzularınıza uyğun gələn fəaliyyəti parlamentdə təmin edə bilərik. Amma bu günləri hakimiyyətdən mandat almaq həm də o deməkdir ki, hakimiyyətin öhdəliklərinin yerinə yetirməlisən, hakimiyyət qarşısında götürdüyün şərtlərə uyğun hərəkət eləməlisən və bu artıq yenə də həmin parlamentdə təmsil olunanlarla xalq arasında hər hansı bir bağlantının olacağını deməyə imkan vermir. Yəni bu o deməkdir ki, hətta indidən deyə bilərək ki, o parlament üzvlərlə xalq arasında hər hansı bir bağlantı olmayacaq. Yeni parlamentin tərkibində əsasən yaşına görə dəyişikliklər ola bilər və mən hesab edirəm ki, ola bilər ki, bəlkə parlamentin orta yaşı ilə yeni parlamentin orta yaşında müəyyən fərqlər olsun, daha doğrusu azalsın, orta yaşı aşağı düşsün və ola bilər ki, xanımların təmsilçiliyinə daha çox yer ayrılsın və eyni zamanda təbii ki, burada nə gənclər, nə xanımlar, onların qabiliyyətinə görə, onların indiyə qədərki təcrübəsinə və qanunvericilik sahəsindəki müəyyən işlərinə görə seçilməyəcək. Çox böyük ehtimalla onlar həm də hazırki hakimiyyətə sədaqətinə görə seçiləcək və hazırki hakimiyyətin onlara etimadı əsasında bu parlament formalaşacaq və hətta bərbaşdan da mümkündür ki, demək olar ki, artıq bu parlament formalaşıb. Əslində, mən sizə deyim ki, Azərbaycan kimi ölkələrdə indiki şərtlər çərçivəsində parlament seçkilərinə bəlkə də keçirilməsinə ehtiyac yoxdur. Elə ən yaxşısı olardı ki, prezident özü
bir fərman veriydi və orada 125 nəfər göstərirdi ki, bunlar Azərbaycan parlamentinə təyin olurlar və mən elə gəlir ki, bu daha səmimi olardı və daha düzgün olardı və bu bir daha göstərərdi ki, Azərbaycandakı mövcud vəziyyət necədir. Maskalanmağa nə ehtiyac var ki, yaranan parlament seçkiləri keçirək də ki, 55 milyon parlament seçkilərində Mərkəzi Seçki Komissiyasına pul verək, 15 milyon dairə seçki komissiyasına pul verək, üst-üstə götürəndə az pul eləmir, 70 milyon pul eləyir. Yəni, bu pulu da büdcədən ayırıb boş yerə xərcləməyə də dəymir. Onsuz da nəticələr əvvəlcədən bəllidirsə, nəyə görə biz bu qədər vəsaiti parlament seçkilərində deyək ki, havaya sovurmalıyıq və israfçılıqla xərcləməliyik və bundan da kimlərsə həm siyasi baxımdan, həm də ki, iqtisadi baxımdan qazanmalıdır. Əslində, mən bilirəm ki, Azərbaycanda indiyə qədər ki, seçkilər də hamısı saxtalaşdırıldığından son nəticədə bu Azərbaycanda bu universitetə etimad itirildiyindən bundan sonraki seçkilərdə də yeni bir şey gözləməyə dəymir. Amma yeni olar, hansı yeniliklər ola bilər? Ola bilər ki, bundan sonraki seçkilərdə Azərbaycanda demək olar ki, daha çox bir partiyalı parlament formalaşsın və mən hesab eləmirəm ki, orada müxalifət nümayəndələrinin təmsilçi üçün hər hansı bir şəraitdən söhbət gedə bilər. Bir partiyalar deyəndə mən bir mövqeyə bölüşən partiyadan danışıram. Yəni ki, ola Yeni Azərbaycan Partiyası olmaya da bilər. Təbii ki, hakim partiya daha çox yer götürmə şansı, yer almaq şansı belə deyək ki, icra hakimiyyətindən daha üstündür. Çünki təyinatlı bir parlament olacaq. Eyni zamanda hakim partiya ilə eyni mövqeni bölüşüb və hakimiyyət qarşısında öhdəlik götürənlər də orada parlamentdə yəqin ki, öz partiyaları adından belə deyək ki, təmsil olunmaq imkanlarına malik olacaq və onlar da hakimiyyətin təyin elədiyi deputatlara çevriləcəklər. Ona görə də düşünürəm ki, bu parlament seçkilərində belə bir qısa müddətdə biz Azərbaycan Demokratiya Rifah Hərəkatı olaraq iştirak məsələsini hər halda indiyə qədər ki, gedən proseslərin nəticəsində məqsədə uyğun hesab eləməmişik. Amma mən bu məsələni bir daha hesab edirəm ki, Azərbaycan Demokratiya Rifah Hərəkatının yaxın zamanlarda gözlənilən məclisində müzakirəyə çıxaracam və Demokratiya Rifah Hərəkatının idarə heyətinin mövqeyini təqdim edəcəm və məclis üzvlərinin də bu məsələyə münasibətini öyrənəndən sonra yekun qərarımızı verəcəyik. Amma indi gözləntilərimiz artıq necə idisə, onu da biz görürük və əvvəldən gözləyirdik ki, maksimum qısa bir müddətdə parlament seçkilərinin keçirilməsi nəzərdə tutulur. Onu etdilər, hətta bəziləri proqnoz verildi ki, bu martda olacaq, apreldə olacaq. Onu da gözləmədilər ki, bunun üçün hazırlıq olsun və mən sizə deyim ki, heç hazırlaşmağa da ehtiyac yoxdur. Nə qədər hazırlıqlı olsaq da bu parlament seçkilərində hansı bir qaydaları, normaları dəyişmə imkanları indiki halda yalnız xalqın əlindədir. Yalnız xalq buna hazır olmalıdır ki, bu proseslər bütövlükdə götürəndə xalqın istəyinə, marağına uyğun olsun. İndiki halda mən bəzən görürəm ki, belə bir ittihamlar da var, deyirlər ki, nəyə görə bu siyasi partiyalar, ictimai təşkilatlar hazırlıqlı olmadıqlarına görə seçkiyə o qədər də maraq göstərmirlər. Əslində mən özüm 2005-ci ildə parlament seçkilərində namizəd olmuşam Füzuli rayonundan və 124 nömrəli seçki dairəsindən və hətta rəsmi olaraq hələ Mərkəzi Seçki Komissiyasının saytında da baxa bilərsiniz. Rəsmi olaraq mən orada 8000-dən çox səs toplamışam. Yəni ki, baxmayaraq ki, bu qədər böyük səs topladım və hətta mənim bu səslərimin hamısı deyil. Təbii ki, saxtalaşdırılandan sonra Mərkəzi Seçki Komissiyasının qəbul elədiyi, belə deyək ki, etiraf elədiyi səslərin sayı bu qədərdir. Amma yenə də parlamentə buraxılmadım. Çox yaxşı kampaniya apardı o vaxtı qanunvericiliyin. Deyək ki, seçki komissiyasının imkanları daha yaxşı idi. Heç olmasa bir minimal şərait var idi və bundan biz istifadə elədik. Eyni zamanda 2010-cu ildə mən seçkiyə qatıldım və sonra gördüm ki, həqiqətən indiki halda bu institut o qədər belə deyək ki, deformasiya uğrayıbdır ki, artıq xalqda bu instituta deyərdim ki, heç bir etimad qalmayıbdır. Ona görə seçkidə iştirakçılıq səviyyəsi də 2010-cu ildə, 2015-ci ildən müqayisədə deyək ki, çox olsa da 2005-ci ildən müqayisədə xeyli aşağı düşmüşdü və getdikcə bu davam edəcək. Yəqin 2020-ci ilin seçkilərində də biz eyni vəziyyəti müşahidə edəcəyik. Hörmətli dinləyicilər, yəni baş verənlər təbii ki, onu göstərir ki, Azərbaycanda növbəti ildə ikinci bir seçki də olacaq. Çox güman ki, parlament seçkiləri ilə təyin olunmuş vaxtında, yəni ki, ikinci seçki bilirsiniz ki, prezident seçkisini nəzərdə tuturam və mən düşünürəm ki, Azərbaycanda parlament seçkiləri necə ki, cədvəllə
faizli olmalıydı və görsənən ondan ibarətdir ki, növbəti ilin faizində da böyük ehtimalla Azərbaycanda prezident seçkiləri keçiriləcək. Yəni, baş verənlər sadəcə olaraq hakimiyyətin ötürülməsinə xidmət edən bir fəaliyyətin nümunəsidir. Parlament seçkilərinin növbədənkənar keçirilməsi də, erkən baş verməsi də, parlamentdəki dəyişikliklər də. Təbii ki, burada bir sıra təsirli amillər var ki, həm daxildəki vəziyyət, daxildə demək olar ki, gedən proseslər onu göstərir ki, Azərbaycanda bir klan formalaşdırılır. Yəni, hakimiyyət içərisində bir hakimiyyət formalaşdırılır. Yəqin ki, bunu həm də parlamentdə nəzər almaq istəyirlər ki, parlamentdə də yalnız həmin klanın nümayəndələri olsun. Təbii ki, bu daxildəki münasibətlərə təsir göstərir və daxildəki gərginliyi daha da şiddətləndirir və düşünürəm ki, parlament seçkilərinin önlənməsinin, erkən keçirilməsinin səbəblərindən biri budur. Sosial-iqtisadi vəziyyət barəsində biz dəfələrlə bu tribunadan sizdən danışmışıq. Azərbaycanda iqtisadi vəziyyət getdikcə pisləşir, iqtisadi artım tempi aşağı düşür, büdcənin gəlir mədaxil hissəsinin təminatında çətinliklər var və bu günləri sadəcə Azərbaycan iqtisadiyyatı neft gəlirlərindən asılı bir vəziyyətdə demək olar ki, bir minimal səviyyədə artım nümayiş elətdirən bir iqtisadiyyatdır və neft gəlirləri əgər gələcəkdə azalacaqsa, onda biz Azərbaycan iqtisadiyyatındakı bu artımı da müşahidə edə bilməyəcəyik. Bu da büdcəyə təsir göstərə biləcək və büdcə böhranı ilə də qarşılaşacağıq. Hal-hazırda bilirəm ki, qiymətlərin səviyyəsində də bahalaşma baş verir. Baxmayaraq ki, rəsmi məlumatlarla manipulyasiya edirlər, inflyasiya səviyyəsini aşağı göstərirlər, saxtalaşdırırlar. Bunun da məqsədi ondan ibarətdir ki, inflyasiyanı aşağı göstərməklə gələn il pensiyaçıların sığorta hissəsinin indeksləşdirilməsi üçün az vəsait ayırsınlar və yaxud da ortalıq əmək haqqının artım tempini aşağı salmaqla pensiyaçıların təqaüdlərinin indeksləşdirilməsinə daha az vəsait ödəsinlər. Yəni, bunlar da hamısı məqsədli şəkildə düşünülmüş qaydada həyata keçirilir və bunun göstərir ki, Azərbaycanda həqiqətən ciddi həm də sosial-iqtisadi problemlər də bu parlamentlə bağlı qərarların, o cümlədən parlamentin, konstitusiya məhkəməsinin, prezidentin sərəncamının belə tələm-tələsik həyata keçirilməsi üçün əsaslar yaradıbdır. Və mən yenə də deyirəm ki, növbəti il üçün böyük ehtimalla başqa bir seçki olacaq və mən düşünürəm ki, növbəti ildə yəqin ki, hətta mümkündür ki, yeni bir parlament seçkisi olsun və orada xalqın seçdiyi bir parlament formalaşsın. Hər şey proseslərin gedişi diqqətimizdədir, nəzarətimizdədir. Yəni, bu məsələlərlə bağlı biz daimi sizi məlumatlandıracağıq və indiki halda da yenə də xalqın istəyi ilə, xalqın marağı ilə biz yalnız və yalnız xalqın təqdim etdiyi, deyək ki, xalqın seçdiyi bir parlamentdə təmsil oluna bilərik və mənə elə gəlir ki, bu çox əhəmiyyətli bir məsələdir. O ki, qaldı parlament seçkilərinin özündə yəni namizəd kimi yox, başqa statusda iştirak məsələlərinə burada hesab edirəm ki, müzakirə olunmalıdır və hər birimiz parlament seçkilərində müşahidəçi kimi iştirak edə bilərik. Bu hüququ bütün Azərbaycan vətəndaşlarına verirlər. O cümlədən müxalifət nümayəndəsinə də, müstəqillərə də və mənə elə gəlir ki, bundan istifadə eləmək lazımdır və mən də hesab edirəm ki, aktiv şəkildə bu seçkilərdə prosesi izləmək və baş verənlərin belə deyək ki, müşahidəsi kimi içində olmaq lazımdır, onu gözlərimizlə görməliyik və bu istiqamətdə də biz öz fəaliyyətimizi təşkil edəcəyik və mən düşünürəm ki, istənilən halda bizim müzakirələrin nəticəsi barəsində sizi məlumatlandıracağıq və biz çalışacağıq ki, Azərbaycanda parlament seçkiləri adı ilə keçirilən bu şounun, bu imitasiyanın nəyə xidmət etdiyini bir daha göstərək və Azərbaycanda keçirilən bu seçkidə müşahidəçi statusunda mı və yaxud da başqa bir statusda da öz bu seçkinin saxtalaşdırılması sahəsində məlumatlarımızı artıraq ki, bundan da bağlı lazım olan faktları təmin etmə imkanlarımız olsun. Bilirsiniz ki, parlament seçkilərinin önə çəkilməsi başqa bir problem də yaradır. Ümumiyyətlə, beynəlxalq müşahidəçilərin bu prosesə münasibətini yəqin ki, müəyyən mənada çətinləşdirir. Çünki beynəlxalq müşahidəçilər yaxın zamanlarda beynəlxalq təşkilatlar tətilə çıxır və indiki halda mən inanmıram ki, tətilə qədər onlar Azərbaycandakı parlament seçkilərlə bağlı müzakirəyə başlasınlar. Tətildən qayıdandan sonra isə
qısa bir müddətdə Azərbaycanda parlament seçkilərini müşahidə edəcək bir missiyanın Azərbaycana göndərilməsi o qədər də beynəlxalq təşkilatlar üçün asan deyil. Çünki onların öz proqramları var, öz planları var. Nəzərə almaq lazımdır ki, Azərbaycana missiya göndərəcək əsasən 3 demək olar ki, beynəlxalq institut var. Biri Avropa parlamentidir, Avropa şurasıdır və bir də ki, ATƏT-in seçkiləri müşahidə missiyasıdır və ən vacib ondan ibarətdir ki, ATƏT-in seçkiləri müşahidə missiyası bu prosesdə iştirak eləsin və digər institutların da prosesdə iştirakı çox əhəmiyyətlidir. Görünən Azərbaycan hakimiyyəti onların prosesə müdaxilə etməsi, iştirak etməsi, müşahidə etməsində o qədər də maraqlı deyil və parlament seçkilərinin önə çəkilməsinin bir səbəbi də onunla bağlıdır ki, qısa bir müddətdə parlament seçkilərini təşkil eləməklə həm də çalışacaqlar ki, burada müşahidəçilik institutlarının fəaliyyətini maksimum deyək ki, təmin etməsinlər, nə xaricdən, nə də ki, daxildən. Amma daxildən bunun qarşısını almaq mümkün deyil. Daxildən hər bir vətəndaş, hər bir deyək ki, Azərbaycanlı bu prosesə qoşula və müşahidəçi statusunda hesab edirəm ki, parlamentdə iştirak eləyə bilər, parlamentin daha doğrusu seçkilərində iştirak eləyə bilər. Bununla söhbətimi yekunlaşdırmaq istəyirdim. Və mən istərdim ki, bir daha sizə təşəkkür edeyim və qeyd edeyim ki, tezliklə təkrar sizinlə görüşüb bu gedən prosesləri diqqətinizə çatdıracağıq. Çox sağ olun, izlədiyiniz üçün minnətdarım.